Hələ də anlamamışam bu cəmaatda pul var ya yox. Qan ağlayırlar. Amma TikTokda hər gecə azı 50 mənasız canlıya 10 minlərlə pullu smayliklər atırlar. Hər gün o adamlar nə qədər pul qazanır. Bu sözləri Facebookda tiraparıcı İradə İsaq qeyd edib. O bildirib ki, restoranlar insanlarla doludur. Hər addımda ucalan hündür binalar var. Küçələrdə bahalı maşın əlindən gəzmək olmur. Demək olar ki, 5 adamdan birinin maşını var. Bahalı magazinlər müştəri qayğısı çəkmir. Rayonlarda, otellərdə dərd çəkmir. Facebooka, Instagrama, WhatsAppa girirsən hərə bir yerdədir. Digər ağzına aç bir kəlmədir, qarnını qucaqlayıb gülə-güzara başlasınlar. Bu nədir? İlğımdır, fantastikadır. Nədir, bilinmir.